İmam Musa'yı Kazım dua edirdi. 7. imam. Bir geldim, biraz yaxınlaşdım. Görüm, imam nə dua edir? Bəzən ümmət o qədər böyük nimətin sındırıl. Allah. Da fikirləşsən, imamın duasını eşidir. İmamın namazını görür. Bizi hamısından məhrum olmuş. Bir geldim, yaxınlaşdım, görüm, imam nə dua edir? Deyir, gördüm, deyir ki, ey Allah ki, səndən başqa məbud yoxdur. Əvvəl və axır, zahir və batin sənsən. Səndən istəyirəm, düşmənlərimdən intiqam alasan, alanın zuhurunu tez eləyəsən, düşmənlərdən intiqam alanın zuhurunu tez eləyəsən, ey böylük sahibi. Deyir, gördüm ki, İmam Musa-i Kazım başqası üçün dua eləyir. Bu kimdirsə bu budur. Düşməndən intiqam alanın başqasıdır bu kimdir? Soruşdum ki, ağacan, kimin barəsində dua eləyirsiniz? Buyurdu ki, bu ailədən olan Məhdi barəsində. Ondan sonra imamı vəsf eləyir. Buyurur, o bu sözünə bu dənə fikir verir. İmam deyir ha. Buyurur, atam fəda olsun o kəsə ki, gecələr rüku və səcdə halında asimanın ulduzlarını qoruyur. Atam fəda olsun ona. İmam Musa-i Kazım, sizə hədis deyirəm, öz sözümlə vəsf eləmirəm. İstəyirəm, imamın sözü ilə imamı vəsf eləyək. Biz vəsf eləməyək, imam imamı vəsf eləsin. Qəribə hədisdir ya. İmam imamı vəsf eləyir. İmam Musa-i Kazım İmam Zaman ağanı vəsf eləyir. Nə deyir? Buyurur, atam fəda olsun o kəsə ki, rüku və səcdəsi ilə asimanın ulduzlarını qoruyur. İmam Zamanı sənin üçün təsvir eləyir. Hədəf budur da. Hədəf budur, qeybət dövründə, bu dövrdə. Daim gərək imamı düşünəsən, daim düşün. Elə bir dəqiqə olmasın ki, imam zaman yadından çıxır. Elə bir saat olmasın ki, orada imam yadıva düşmür. Qeybət dövrünün həm hədəfi, məqsədi budur ki, sən həmişə yada salasan. Cümə günündən cümə gününə yox, ey. Həmişə yada salasan imamı. Bizim problemlərimizdən biri bir üstündədir. Yadımızdan çıxır ki, imam var. Yadımızdan çıxır ki, bizim diri, bizlə yaşayan imamımız var. Bizim bu yadımızdan çıxır. Zikirlər var da. Məsələn, Subhanallah. Allahu Ekber. La ilahe illallah. Deyə bilərsən bu zikirləri, düzdür. Amma həmişə deyə bilərsən, həmişə, məsələn, Subhanallah, Subhanallah. Deyəməzsən, başqasından danışmalısan, yatmaq ehtiyacın var, yemək yeməlisən. Bu hallarda zikir deyə bilməyəcəksən. Məhdud yerlərdə, məhdud zamanda deyə bilərsən də o zikirləri. Həmişə deyə bilməzsən. Yaxşı, indi mən necə eləyim ki, hər halımdan zikrə məşğul olum, hər halımdan. Yəni, mən necə eləyim ki, mən yemək də yiyəndə zikr eləmiş hesab olum. Mən necə eləyim axı ki, mən istəyirəm, mən yatanda da zikr eləmiş hesab olum. Mən yatanda yatsınlar ki, zikr eləyir. İmam Zaman ağa üçün yaşa. Gecə gündüz daim imam zamanı xatırla. Bütün enerjivi, elmivi, qüdrətivi, pulvu, nəyin varsa, bütün enerjivi imam zamanın zuhuru üçün xəşdə. Ora üçün xəşdə. Onda hər halında zikr eləmiş olacaqsan. Hər halında. Hətta yatıram, fikir verin. Niyə? Güc topluyum, səhər gedim işə, halal ruzi qazanım, halal pul qazanım ki, övladım halal yesin, halal nəsil yetişdirim ki, imam zamana xidmət eləsin. Bu ruzi qazanmağın özü ibadətdir, zikirdir. Hər halında orada sənə zikir savabı yazırlar. Niyə? Mən halal qazanıram ki, uşağıma halal yedizdirim, halal tərbiyə eləyim ki, o imam zamana kömək eləsin. Ailə qurursan,
Buna görə qurma ki, şəhvət əziyyət verir, ailə qurum, günaha düşməyim, nəsil artırım, yox, ey. Ailə qur ona görə ki, övlad dünyaya gəlsin, mən o övladı imam zamanın əskəri kimi yetişdirim. Onda var, ha, gedib evdə xanımovun yanında oturmaq ibadətdir. Çün bu ailə zuhura xidmət edir. Bu ailə imam zamanın zuhuru üçün ailə qurub. Bu ailənin hədəfi imam zamanın zuhurudur. İmam zamana kömək eləməkdir. Nəinki şəhvəti təmin eləmək. Onun nə ibadəti olacaq ki? Niyə Ramazan ayının yatmağında ibadət savabı deyiblər? Belə də hədislərimiz deyir, oruc adam getsə yatsa ibadət savabı verir. Niyə? Niyə Allah yatan adama savab verir? Çünki yuxun nəyin səmərəsidir? Nəyə görə yaranıb? Yuxun gəlir orucu olanda. Çünki yuxu orucun süslüyündən əmələ gəlib. Orucuvun süslüyünün hasilidir. Allah deyib oruç tut. Tutmusan, oruç tutduğuva görə süst olmusan. Zəifliyib bədənin. Süst olduğuva görə yuxun gəlib. Düz? Çün Allaha görə oruç tutmuşdun, oruç tutduğuva görə yorğun olmuşsan, süst olmuşsan, süst olduğuva görə yuxun gəlib, Allah deyir, mənə görə tutmuşsan deyə yatsan da deyirəm, sənə savab verəcəm. Çün sənin bu yorğunçuluğun mənə görədir. Ona görə savab verəm sənə.